Bakıda bir magistral yol ətrafında bir dayanacaq var, amma bu dayanacaq işlək deyil. Niyə? Çünki yüksək sürətli yolda avtobus elə istiqamətdən hərəkət eləyir ki, o dayanacağa yaxınlaşa bilmir. Ya bu dayanacağı yerin düzgün qoymayıblar, ya da avtobuslar, bilmirəm, ora necə dözsünlər, sərnişinlər də saatlardan gözləyirlər, məcbur taksi sifariş edib, taksi ilə gedirlər. Bu, ümumiyyətlə, bu problem niyə yaranıb, bu məsələni araşdırmışıq. Burada dayanacaq var, amma dayanacaqda oturanda heç kim gəlib götürmürsən. Deyim, mən ikini gözləyirəm, məsələn. Gəldi və keçdi. Belə. Mən də oturdum burada. Bayaqdan 3 dəfə 2 gedib. Məsələ ilə bağlı sözgedən ünvana yollandıq. Ərazidə çox az vaxt keçirmək kifayət edir ki, avtobus sürücülərinin dayanacaqda saxlamadan birbaşa yola davam etməsinin və bundan əziyyət çəkən sərnişinlərin narazılığının şahidi olaq. 20 dəqiqədən çox ki, marşrutlar keçir, heç biri burada saxlamırlar. Yarım saat onlar işə dayanmışam burada, avtobus da heç saxlamır. Məcburam ki, buradan ora piyada gedməyə. Heç bir avtobus saxlama bu dayanacaq. Avtobus sürücüləri isə dayanacağa yaxınlaşmağın təhlükəli olduğunu bildirirlər. Hər kəs zolağını kəsirir sağa. Onu oradan istifadə edən yoxdur. O elə bir marketdir qurulub orada. Həm də təhlükəli astanovkadır. Çünki orada sol zolaqdan sağ zolağa çıxmaq olmur. Sağ zolaqdan gələnlə təhlükə yaradır. Oradan biz aşağıdan gəlib fırlanıb qaydırıq, sağa çıxmağa sağdakı maşınlar icazə vermir. Astanovkaya girə bilmirik, ona görə saxlamırıq orada. Sağdan gələn maşınlar, Nərimanov kəndinə gələn maşınlar buraxmır avtobusu sağa girsin. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qurum rəsmisi məsələnin araşdırılacağını və ətraflı məlumat veriləcəyini bildirdi. Məsələyə aydınlıq gətirilənə qədər isə vətəndaşlara əlverişsiz mövqeydə qurulduğu iddia edilən və avtobus sürücülərinin maket olaraq gördükləri bu dayanacaqda gözləməmələrini tövsiyə edirik. Avtobusun dayanacaqdan, dayanacağın avtobusdan xəbəri yoxdur. Valla, bir-birlərinə həsrət qalıblar. Yəni, həmin ərazidə sadəcə dayanacaq olmalıdır deyə qoyulan bir dayanacaqdır, yəqin səhv ki. Səhv qoyulub, yəqin ki. Çünki yol infrastrukturuna uyğun deyil. Avtobusun necə keçsin ki? Yəni, avtobusu qınıyası bir şey də yoxdur. Şey yoxdur. Soldan sağa o sürətli yolda digər avtomobilləri təhlükə yarada-yarada yarıb keçə bilməz. Bir var, dayanacağın qarşısından keçə saxlamıyor. Bir də var ki, adam heç o tərəfə yaxın düşə yaxın dura bilmir. Çünki yol hərəkətli yoldur, ora girmək mümkün deyil. Bilməm, dayanacaq orada harada quraşdırılmalı idi. Çünki orada insanlar... Mən o gün bir sərnişin gördüm, orada dayanıb, deyir, mən artıq məcbur taksi ilə getməli oldum. Gözləyirəm, bayaqdan da heç bir avtobus saxlamır, çıxır, gedir. Yəni, deyə nə də deyirəm, orada avtobusu qınıyası bir şey yoxdur, sadəcə dayanacağın yeri dəyişdirilməlidir. Ya biraz o tərəfə, ya biraz bu tərəfə. İndi bilmirəm, orada vəziyyət nə yerdədir, hansı tərəfə, hansı istiqamətə qoymaq olar. Amma bəli, araşdırsalar, o qurumun işçiləri özləri daha münasib yer tapa bilərlər ki, heç olmasa bu zolağa çıxa bilsin avtobus bir müddət irəliyəndən sonra. Çünki orada çıxmaq qeyri-mümkündür.